Nazir bəy, bir neçə partiya demək olar ki, prezident seçkilərindən iştirak etməkdən imtina etdi. Siz prezident seçkilərində niyə iştirak etmək fikrinə düşdünüz? Bu suala çox cavab vermişəm. Siyasi partiya siyasi prosesdə iştirak etməlidir. Digər bir tərəfdən mən baykotun, seçkidə iştirak etməyin Azərbaycan xalqı üçün bir önəmini görə bilmədim. Baykot etdik, etmədik, proseslər gedir. İndiyə qədər də baykotlar olub, amma Azərbaycan xalqının həyatında heç nə dəyişməyib. Və mən əgər bilsə idim ki, mən iştirak etmirəm, 11 aprel seçkiləri pozulur, iqtidar bizimlə masa arxasına əyləşir və yeni seçkilərin tarixini müzakirə edir. O zaman mən buna razılaşardım. Amma indiki vəziyyətdə baykotun 11 aprel seçkilərini ləğv etməyə və yaxud vaxtını dəyişdirməyə təsiri yoxdur. O baxımdan siyasi partiya olaraq məqbul bildim ki, seçkidə iştirak edək. Çünki seçkidə mən zatən digər siyasi partiyalar da bunu deyir. Mən seçkidən başqa demokratik yollardan başqa Azərbaycanda digər dəyişiklik yollarını qəbul etmirəm, bunu görə də bilmirəm. Azərbaycanda siyasi dəyişiklik olmalıdır. Mən qəbul edirəm bunu, Azərbaycanda siyasi dəyişiklik üçün çalışırıq. Azərbaycanda ağır sosial-iqtisadi vəziyyət var, bunu qəbul edirəm. Və bilirəm ki, neçə illərdir mübarizə aparırıq ki, indiki hakimiyyəti siyasi hakimiyyətdən, siyasi elitadan uzaqlaşdıraq. Amma onu etmək üçün bizim, deyək ki, bu ideyamıza baykot xidmət eləyə bilmir. Baykot bu yolda bizə bir xidmət göstərməyəcək. Amma təbii ki, seçkilər həmişə dediyim kimi ehtimallar üzərində qurulur. Nə bilmək olar? Bəlkə də mən düşünürəm ki, ümumiyyətlə, Azərbaycan xalqı indi əvvəlki vaxtdan daha ayıqdır, daha belə deyək, agresivdir, daha gözü açıqdır, daha çox informasiya ala bilir, informasiya verə bilir. Fərqli fikirlərə qulaq asır, fərqli fikirlərə fikir bildirir və doğru ilə düzü ayırmaq qabiliyyətinə malikdir Azərbaycan xalqı. Zatən elə hər zamanda belə olub. Bunun üçün də 11 aprel seçkiləri məncə Azərbaycan üçün gözəl bir sınav idi, gözəl bir imkan idi. Onsuz da seçki güya ki, 5-6 ay bundan sonra çəkiləndə, indi yaxud qabağa çəkiləndə heç nə dəyişmirdi. Bunu keçən dəfə də qeyd etmişdim. Amma mən yenə də düşünürəm ki, 11 apreldə biz elə bir hərəkət edə bilərdik ki, əgər 11 apreldə qələbə çalmasaq da qələbənin əsasını qoymuş ola bilərdik. Mən yenə bu ideyamın üzərində dayanmışam və buna doğru gedirəm. Kim indi mənim haqqımda nə düşünür, özləri bilər, amma biz hərəkətimizlə, siyasətimizlə sübut edəcəyik ki, ənənəvi siyasət, aşırı radikallıq 30 ildə Azərbaycana heç nə verməyib. 30 ildə Azərbaycan siyasətində ənənəvi müxalifətçilər arasında adamlar var ki, çalışıb, namizəd ola bilməyib, bu və ya digər səbəblərdən özü istəməyib və yaxud ola bilməyib. Və 30 ildə bundan sonra bizim gözləmək fikrimiz yoxdur. Seçki varsa iştirak etməliyik. Müxalifət mitinglərə hazırlaşır. Sizcə bu mitinglər hansı təşkilələr baş verməsini sağlayacaq? Azərbaycanda mitinglər hər zaman keçirilib. İndi də keçirilir. Yollar açıq olsun. Amma mən bildiyimə görə miting seçkinin baykotu ilə bağlı olduğuna görə təbii ki, mən isə seçkini baykot etmirəm. Seçkidə Azərbaycan xalqının iştirakını istəyirəm. Və iştirakını istəyirəm ki, gəlin müxalifət namizədinə səs versinlər və biz 11 apreldə bir dəyişiklik yarada bilək. Əgər bu dəyişikliyi indiki gücümüzlə yarada bilməsək, çünki hazırda müxalifətin müəyyən bir qismi də seçkiləri baykot edir və insanların fikirlərini çaşdırır, mən çalışacağam ki, 11 aprel seçkiləri ilə bağlı əgər mən qeydiyyata alınaramsa prezidentliyə namizəd kimi rəsmi olaraq, o zaman televiziya çıxışlarımda baykotun Azərbaycan xalqı üçün çıxış yolu olmadığı fikrini darmadağın edim ki, bu baykot Azərbaycan xalqı üçün yetərli deyil, siyasi dəyişikliyə gətirib çıxara bilməz və Azərbaycan xalqının həyatını müsbətə doğru dəyişə bilməz. Ola bilsin ki, mən xalqa inandıra bildim ki, 11 apreldə seçkini baykot etmir və seçkilərə gəlir. O baxımdan indi mitingi keçirənlər isə baykota səslər, o zamandan təbii ki, miting hüquqları da yedirlər. Mən onunla bağlı heç bir fikir söyləmək istəmirəm. Sadəcə olaraq bilirəm ki, Azərbaycan xalqı hal-hazırda biraz odla suyun arasında qalıb. Doğrunun və yalanın hələ də harada olduğunu müəyyən edə bilmir
və boykot mu, yoxsa seçki mi, ona da qərar verə bilmir. Amma mən inanıram ki, seçkilərə yaxın müddət qalanda Azərbaycan xalqı yenə də bizim apardığımız təbliğat nəticəsində seçkidə iştirak qərarını verəcək.